Salam uşaqlar. Əsl dostu necə tanımaq olar? Dostu necə sınamaq olar? Belə bir atalar sözü var. Dostunu tanımaq istəyirsənsə, onunla yola çıx. Bəli, əsl dostu yolda tanımaq və sınamaq mümkündür. Bugünkü dərsimiz Dostlar Səfərdə adlanır. Bugünkü qəhrəmanlarımızın dostluğu səfərdə sınanacaq. Dərsliyinizin 134-cü səhifəsini açın. Dostlar Səfərdə mətnini birlikdə oxuyaq. Tülkü, qunduz və qaban bir yerdə səfərə çıxmağı qərar aldılar. Meşələrdə, dağlarda gəzmək, görmədikləri yerləri görmək istəyirdilər. Onlar yığışıb yola düşdülər. Getdilər, getdilər, qarşılarına bir çay çıxdı. Çayın üstündən bir dar körpü salınmışdı. Üçü də birdən bu körpüdən keçə bilməzdi. Bir-bir keçmək lazım idi. Uşaqlar, necə fikirləşirsiniz? Birinci kim keçəcək? Cavablarınız müxtəlif oldu. Gəlin, davam edək. Qaban qunduza dedi. Sən birinci keç, yaşca hamımızdan böyüksən. Düzdür, qoy birinci qunduz keçsin, deyə tülkü razılaşdı. Qunduz ayağını körpüyə qoydu. Bir-iki addım getmişdi ki, körpünün çürümüş taxtaları sındı. Qunduz suya düşdü. Ay aman, fəlakət! Deyə tülkü qışqırdı. Qaban, suya atıl, qunduzu xilas elə, yoxsa bizim qunduz batacaq. Tez ol, tez ol. Mən atılardım, deyə qaban donquldandı. Amma su soyuqdu, qorxuram xəstələnəm. Bəlkə sən atılasan. Nə danışırsan, mən quyruğumu yenicə daramışam. Bu zaman körpünün altından qunduzun səsi gəldi. Sağ olun, lazım deyil. Özüm bir təhər çıxaram. Qunduz sahilə çıxdı. Tülkü ilə qaban sevindilər. Nə yaxşı oldu, gəlin yolumuza davam edək. Qunduz onlara baxıb dedi. Yox, mən getmirəm. Sizinlə yoldaş olan yolda qalar. Uşaqlar, nə üçün qunduz yola davam etmək istəmədi? Bəli, onun dostları onu darda qoydular. Ona kömək əlini uzatmadılar. Tülkü ilə qabanı əsl dost hesab edə bilərik. Xeyr, dost dosta kömək etməlidir. Onlar əsl dost deyildilər. Hansı atalar sözü bu nağılın məzmununa uyğun gəlmir? Yalançını evinə can qovarlar. Dost dosta tən gərək, tən olmasa gen gərək. Dost dostu dar gündə sınayar. Uşaqlar, gördüyümüz kimi B və C bəndi bizim nağılın məzmununa uyğun gəlir. Deməli, yalançını evinə can qovarlar. Atalar sözü nağılın məzmununa uyğun deyil. Bəli, dostlar, dost dosta tən gərək, tən olmasa gen gərək. Dost dar gündə tanınar, dostu dar gündə sınayarlar. Əgər sizin dostunuz həm yaxşı, həm pis gündə sizin yanınızdadırsa, deməli, onu əsl dost hesab etmək olar. Cümlələri tamamla. Dostlar üçü birdən körpüdən keçə bilməzdi. Çünki, nəyə görə onlar üçü birdən körpüdən keçə bilməzdilər uşaqlar? Əlbəttə, çünki körpü dar idi. Onlar bir-bir keçməli idilər. Qunduz suya düşdü. Çünki, aferin, çünki körpünün taxtaları çürümüşdü. Qaban suya atılmadı. Çünki qabanın suya atılmamasının səbəbi nə idi, dostlar? Qaban suya atılmadı, çünki xəstələnməkdən qorxurdu. Uşaqlar, 4-cü və 5-ci cümlələri sərbəst şəkildə tamamlamağı sizə həvalə edirəm. Uyğunluğu müəyyən etməklə mürəkkəb sözlər düzəldib dəftərinizə yazmalısınız. Aldığınız sözlərdən əlamət bildirənləri cümlədə işlətmək lazımdır. Gəlin, ilk növbədə mürəkkəb sözləri düzəldək. Gecə, kiçik, boy, gündüz, göz, təpə. Gecə sözü bu sözlərdən hansı ilə birləşdikdə mürəkkəb söz alınır? Gecə, gündüz. Bəli, yazaq. Gecə, gündüz. Dərə bu sözlərdən hansı ilə birləşəcək? Əlbəttə, tə
təpə sözü ilə. Dərə, təpə. Böyük. Aferin. Böyük, kiçik. Balaca. Boy, yoxsa göz? Əlbəttə, balaca boy və aç göz. Uşaqlar, diqqət yetirin. Gecə gündüz, dərə təpə, böyük kiçik sözləri əks mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözdür. Bu sözlər bir-birinə əks mənalıdır. Əks mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözlər defislə yazılır. Balaca boy və acgöz sözləri isə müxtəlif mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözdür. Balaca boy mürəkkəb sözü balaca və boy sözlərindən yaranıb və bitişik yazılıb. Acgöz sözü isə ac və göz sözlərinin birləşməsindən yaranıb və bitişik yazılıb. Siz isə əlamət bildirən sözləri seçəcəksiniz və həmin mürəkkəb sözləri cümlədə işlədəcəksiniz. Uşaqlar, dostlar meşəyə gəzintiyə getmişdilər. Onlar meşədə gəzdilər, əyləndilər. Bəs onlar meşədə necə vaxt keçirdilər? Əgər biz hərəkət bildirən sözlərin yerini düzgün müəyyən etsək, onda dostların meşədə nə etdiklərini tapa biləcəyik. Gəlin, oxuyaq. Əli odunu soydu, Kərim ocağı doğradı, Anar əti qaladı, Tural soğanı yardı. Gördüyünüz kimi bütün hərəkət bildirən sözlərin yeri yanlış verilib. Gəlin, biz onları düzgün yerinə qoyaq və cümlələri düzgün yazaq. Uşaqlar, hərəkət bildirən sözləri mən artıq yazmışam. Soydu, doğradı, qaladı, yardı. Soydu. Soydu kimin hərəkətini bildirir? Baxaq uşaqlar diqqətlə. Tural soğanı soydu. Bəli. Bəs doğradı? Nəyi doğradı? Bəli, anar əti doğradı. Doğradı sözü anarın hərəkətini bildirir. Qaladı, odunu qaladı, ocağı qaladı. Bəli, ocağı qaladı. Kərim ocağı qaladı və əli odunu yardı. Aferin sizə, bütün sözləri düzgün yerinə qoyduq və artıq biz dostların meşədə nə etdiyini müəyyən etdik. Tapşırıq olaraq, dost dar gündə tanına mövzusunda inşa yazın uşaqlar. Sonda isə pandemiya zamanı davranış qaydalarını sizə bir daha xatırlatmaq istəyirəm dostlar. Özünüzü və ətrafınızdakıları qoruyun. Maska taxın, əllərinizi dezinfeksiya edin və əllərinizi sabunla yumağı unutmayın. Bugünlük bu qədər dostlar. Sağ olun, sağlam olun. Salam əziz kincilər, xoş gördük sizləri. Bugün sizinlə riyaziyyat dərsindən dərsliyin 91-ci səhifəsində verilən tapşırıqları işləyəcəyik. Əziz balalar, bugünkü dərsimizin adı eyni sayılı əşya qruplarıdır. Eyni sayılı əşya qrupları dedikdə nə başa düşürsünüz? Yəqin ki, siz indiyə qədər özünüzə aid olan müxtəlif əşyaları qruplara ayırmağı bacarırdınız. Mən buna inanıram. Məsələn, rəngli karandaşlarınızı, dəftərlərinizi, kitablarınızı, hətta uşaq ikən oyuncaqlarınızı belə qruplaşdırırdınız. İndi biz sizinlə birlikdə müxtəlif əşyaları qruplaşdıracağıq. Əlimdə gördüyünüz bu göy dairələri gəlin sizinlə qruplaşdıraq. Amma qruplaşdırma zamanı bir şeyə diqqət yetirməliyik ki, yaratdığımız qrupların tərkibindəki elementlərin, yəni əşyaların sayı bərabər olmalıdır. Gəlin birlikdə işə başlayaq. 1, 2, 3, davam edək. 1, əlimdəki bu dairələri qruplaşdırdım. Əziz balalar, burada biz 3 qrup yaratdıq. Bu 3 qrupun hərəsində 4 dairə var. Deməli, 4 dairə, daha 4 dairə,
Ve yine 4 daire. Görürsen, benim elimde neçə daire var idi? Bunun cemini tapa bilərik. 4, üstəgəl 4. 8, 8 üstəgəl 4, 12. Biz 12 daireni 3 qrupa böldük və hər qrupun daxilində 4 dairəmiz oldu. Burada da ağ dairələr görürsünüz. Hər dairədə 1, 2 və 3 dairə vardı. Gəlin indi sizinlə birlikdə tapaq görək stolun üstündə neçə ağ dairə var. Bəli, yenə də ritmik saymanın köməyi ilə işləyəcəyik. 3, üstə gəl 3, 6, 6 üstə gəl 3, 9, 9 üstə gəl 3, 12, 12 üstə gəl 3, 15. Bəli, deməli 15 dairəni 5 qrupa böldük və hər qrupda 3 dairə alındı. Daha sonra stolun üstündə çöplər görürük. Artıq qruplaşdırılmışdı. 3 qrup çöp var. Hər qrupda isə 10 çöp yerləşmişdi. Gəlin bunu yoxlamaq üçün qruplardan birini sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Hər qrupda 10 çöp var. Əgər 3 qrupumuz varsa, 10, 20, 30. Deməli, bizim 30 rəngli çöplərimiz var. Gəlin indi lövhə qarşısına keçək. Uşaqlar, birinci suala gəlin diqqət yetirək. Şəkildə neçə qrup armud var? Deməli, gördüyümüz bu armudlar artıq qruplaşdırılıb. Neçə qrup var? 1 qrup, 2 qrup və 3 qrup. Deməli, biz şəkildə 3 qrup armud görürük. İkinci sualımızda isə hər qrupda neçə armud var? Bunu soruşur. Gəlin birlikdə sayaq. 1, 2, 3, 4. Digər qrupda da 4 armud olduğunu görürük. Həmçinin 3-cü qrupumuzda da 4 armud var. Armudların ümumi sayı neçədir? Uşaqlar, ümumi sayı tapaq. 4, üstə gəl 4. 8, 8 üstə gəl 4, 12. Deməli, bizim cəmi 12 armudumuz var. 3 qrup armud var, hər qrupda 4 armud. Armudların ümumi sayını toplama əməli ilə ifadə edək. 4 üstə gəl 4, üstə gəl 4, bərabərdir 12. Armudların ümumi sayını 4-4 saymaqla da tapa bilərik. Bəli, buna biz ritmik sayma deyirdik. 4, 8 və 12. Əziz balalar, bir də ona diqqət yetirin ki, ritmik sayma zamanı sonuncu dediyimiz ədəd bütün armudların ümumi sayını ifadə etdi. Neçə qrup cücə var? Şəkildən də görürük ki, 1 qrup, 2 qrup, 3 qrup və 4 qrup cücəmiz var. Hər qrupda neçə cücə var? 1, 2, 3, 4, 5. Digər qruplarda da 5 cücənin olduğunu gördük. Cəmi neçə cücə var? Ritmik sayma və eyni toplananların cəmi ilə ifadə edin. Gəlin, sizinlə birlikdə sualın cavabını yazaq. Ritmik saymayla ifadə etdikdə 5, yenə 5 olacaq. 10, 15 və 20. İndi isə eyni toplananların cəmi ilə ifadə edək. Yəni, 5 üstə gəl 2-ci qrupdakı cücələrimizin sayı, daha sonra 3-cü qrupdakı cücələrin sayı və nəhayət 4-cü qrupdakı cücələrin sayını yazdıq. Cəmi isə 20-yə bərabərdir. Yazıları tamamlayın. Ümumi sayı eyni ədədləri toplamaqla tapın. 3 qrup ulduz var. Bəli, şəkildə də görürük ki, 3 qrup ulduzumuz var. Hər qrupda neçə ulduz var uşaqlar? 1, 2, 3. Bəli, hər qrupumuzda 3
ulduz var. Beləliklə, 3 üstə gəl 3 üstə gəl 3 bərabərdir 9-a. Digər şəkildə isə 2 qrup nə görürük? Bəli, bu dairədir. Gəlin, yazaq. 2 qrup dairə var. Hər qrupda neçə dairəmiz var? 1, 2, 3, 4. Hər qrupda 4 dairə var. Və dairələrin ümumi sayını tapmaq üçün eyni toplananları toplamalıyıq. Yəni 4 üstə gəl 4 bərabərdir 8. Neçə qrup nə var? Uşaqlar, neçə qrupdur? 1, 2, 3, 4. Bəli, 4 qrupumuz var. 4 qrup nə var? 3 bucaq var. Hər qrupda bəs neçə 3 bucaq var? Bəli, hər qrupda 2-3 bucaq var. Əziz balalar, bunu isə siz özünüz dərsdən sonra yazacaqsınız. Növbəti tapşırığımızda isə yazıları tamamlayın, ümumi sayı eyni ədədləri toplamaqla tapın. 3 qrup ulduz var. Bəli, şəkildə də görürük ki, 3 qrup ulduzumuz var. Hər qrupda neçə ulduz var? Gəlin birlikdə sayaq. 1, 2, 3. Digər qrupda da 3 və 3-cü qrupda da 3 ulduz olduğunu gördük. Deməli, hər qrupda 3 ulduzumuz var. 3 üstə gəl 3 üstə gəl 3 bərabərdir 9. 2 qrup. Uşaqlar, 2 qrup nə görürük? Bəli, 2 qrup dairə var. 2 qrup dairə var. Hər qrupda neçə dairə var? Birinci qrupumuz, bu isə ikinci qrupumuz. Hər qrupda 4 dairə var. Digər şəklə nəzər yetirin. Burada da 1 qrup, 2 qrup, 3 qrup və 4 qrup nə görürük? 3 bucaq görürük. Bəli, 4 qrup, 3 bucaq var. Gəlin yazaq. 4 qrup. 3 bucaq var. Hər qrupda, bəli uşaqlar, hər qrupda 2-3 bucaq var. Tamamilə doğrudur. Gəlin indi verilmiş şəkillərə uyğun eyni toplananların cəmi ilə ümumi sayı tapaq. Dairələrdə hər qrupda 4 dairə var idisə, deməli 4 üstə gəl 4 bərabərdir 8. Deməli bizim cəmi 8 dairəmiz var. 3 bucaqlarda isə hər qrupda 2-3 bucaq var idi və 4 qrupumuz olduğuna görə biz sizinlə 4 ədəd 2-ni toplamalıyıq. Yəni 2 üstə gəl 2 üstə gəl 2 və bir daha üstə gəl 2 bərabərdir 8. Cəmi 8 3 bucaq var. Boyunbağda neçə rəng muncuq var? Yaşıl, mavi, daha sonra yenə digər rəng. Başqa bir açıq rəng və açıq yaşıl olduğunu gördük. Deməli, 1, 2, 3, 4, 5. Bəli, bu boyunbağını düzəltmək üçün 5 rəng muncuqdan istifadə olunmuşdu. Boyunbağdakı hər rəng muncuqdan neçə dənədir? Baxın uşaqlar, burada biz 3 eyni rəngdə muncuq görürük. Daha yenə 3 eyni rəngdə muncuq, ardıca yenə 3 eyni rəngdə muncuq, digər rəngimizdən də bəli 3 dənədir və boyunbağının sonunda da yenə eyni rəngdən 3 ədəd muncuğun olduğunu görürük. Boyunbağda cəmi neçə muncuq var? Gəlin uşaqlar, verilmiş ədədləri toplamaqla boyunbağdakı muncuqların sayını tapaq. 3, üstə gəl, 3, üstə gəl, 3, üstə gəl, 3 və üstə gəl, 3. Gəlin uşaqlar, həm də ritmik saymadan istifadə edərək hesablayaq. 3, üstə gəl, 3, 6, yenə 3, 9, 12 və
15, aferin. Deməli, bizim boyunbağımızda 15 muncuğumuz var. Eyni toplananların cəmi ilə də ifadə etdik. Eyni sayılı qruplara ayırın və ümumi sayını toplananların cəmi ilə ifadə edin. Gəlin, baxaq görə bizim burada neçə gülümüz var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. 12 gülümüz var. Gəlin, güllərimizi qruplara ayıraq. Birinci qrupumuz, ikinci qrupumuz, üçüncü və dördüncü. Əziz balalar, bizə verilən gülləri biz 4 qrupa ayırdıq və hər qrupda 3 gülümüz var. Deməli, 4 qrupa ayrıldı, hər qrupda 3 gül. 3, üstə gəl, 3, üstə gəl, 3 və üstə gəl sonuncu qrupdakı güllərin sayı. Gəlin toplayaq, 3 üstə gəl, 3, 6, 6 üstə gəl, 3, 9, 9 üstə gəl, 3, 12. İndi isə güllərimizi 4-4 qrupa ayıracaq. Birinci qrupumuz, yenə 4 gülü bir qrupa ayırdıq və sonuncu 4 gülü də qruplaşdırdıq. Beləliklə, bizim 1, 2 və 3 qrupumuz yarandı. Hər qrupda isə 4 gül var. Beləliklə, eyni sayılı toplananların cəmi şəklində biz bunu belə ifadə edə bilərik. 4, üstə gəl 4, üstə gəl 4, 4 üstə gəl 4, 8, 8 üstə gəl 4, 12-yə bərabərdir. Əziz balalar, bu 12 ədəd gülü 2-2-də qruplara ayırmaq olar. Bunu isə sizə həvalə edirəm. Bugünkü dərsimiz də burada sona çatdı. Əziz balalar, siz gigiyena qaydalarına riayət etməyi unutmursunuz. Maskadan istifadə edirsiniz, əllərinizi isə tez-tez sabunla yuyursunuz. Növbəti dərslərdə görüşərik. Hello, my dear students. How are you? I'm fine, thanks. Our today's lesson, Unit 9, Lesson 2, Likes, Dislikes. Look at this picture. What is it? It is a cake. Cake. The cake is tasty. It is sweet. Do you like the cake? I like cakes. A glass of water. A glass of water. Do you like water? I like water. A glass of milk. Milk. The milk is white. Do you like milk? I like milk. Soap. Soap. Do you like soap? I like soap. A glass of juice. A glass of juice. Orange juice. Do you like juice? I like juice. Eggs. Eggs. Do you like eggs? I like eggs. A cup of tea. A cup of tea. Do you like tea? I like tea. Rice. Rice. Do you like rice? I like rice. Salad. Salad. Do you like salad? I like salad. And the last one is a chicken. Chicken. Do you like chicken? I like chicken. Now, look at this picture. He would like the chicken, juice,
and salad. And she would like rice, salad and tea. What would you like? Now look at these children. He dislikes the soup. He dislikes the cake. She dislikes the egg and she dislikes the milk. They wouldn't like. They dislike. Dislike. What would you like? I would like juice. He would like the cake. She would like salad. And he would like the banana. Now, let's see what he likes and what he dislikes. What is it? Yes, right you are. It is an egg. Do you like the egg? Let's see. No, he dislikes the egg. What is it? Yes, it is a cake. The cake is tasty. Do you like the cake? Let's see. Yes, he likes the cake. What are they? They are potato chips. Do you like potato chips? Let's see. Yes, he likes potato chips. What are they? They are cherries. Do you like cherries? Let's see. No, he dislikes cherries. What is it? It is a peach. Do you like peach? Now let's see. Yes, he likes peach. What is it? Yes, lemon. It is a lemon, a yellow lemon. Do you like lemons? No, he dislikes lemons. What is it? It is a chicken, right? You are. Do you like chickens? No, he dislikes chickens. And what do you see here? Yes, rice. Do you like rice? Yes, he likes rice. Now, my dear students, that's all for today. Please don't forget to wear your masks to keep distance and wash your hands. Bye. See you next time.